Salam, ərwaq təsvir olsun. Valideynlər mənə yazırlar ki, görpər uşaqlarımız var və ə, biz onlar üçün vitamin kompleksi istəyirik. Baxmıram ki, yay aylarıdır, amma meyvə tərəvəz təklif eləyirəm ki, onları verin yesin ki, o təbii vitaminlər onların tərkibində var. Deyirlər, uşaqlar ümumiyyətlə heç nə yemirlər və nəticədə ə, immunitetləri aşağı düşür, yay olmağına baxmayaraq tez-tez xəstələnirlər. Bundan əlavə yuxuları pozulur qan azlığı yaranır və s. Mən sizə göstərmək istəyirəm Kentavit. Belə bir ə, siropdur. Bütün apteklərdə var, şəhərin depoların hamısında var. 20 manatdır qiyməti. Əgər getsəz aptekə tapa bilməzsəz, aptekdesəc ki, bu dəqiqə yoxumdur. Onda Behqoyun nömrə qoyun, deyən zakaz versinlər, gətirsinlər sizdə verin uşaqlarınıza. Süncü bunun tərkibində A vitamini var, D3 var, xüsusilə ə, immuniteti güclü saxlamaq üçün. Bundan əlavə C vitamini var, E vitamini var, bu ə, dərinin elastikliyini bərpa eləyir. Bundan əlavə A vitamini dərinin təmir prosesini sürətləndirir, bədənin immun sistemini gücləndirir. B qrupu var burada. Ə, B12 var, B9 var, B6 var, B2 var, B1 var tərcibində, çünki mən bunu öz kağızından sənədindən oxuyuram. Sizin. <coughs> o da sinir keçiriciliyini gücləndirməklə yanaşı, onun ə, beyin fəaliyyətində normal təsir göstərir. Uşaqlara və böyüklərə istifadə etmək olar və bədəni yenə də gücləndirmək üçün, immuniteti yüksəkdə saxlamaq üçün çox böyük təsir göstərir. Həm də onun iştahını açır, uşağın və böyüyün ki, normal toğru qidalanmağına təsir eləsin. Deməli, uşaqlar 1.5 yaşdan 4 yaşa qədər uşaqlarda 5 millidən gündə 2 dəfə, 4-14 yaşlı uşaqlar üçün 10 millidən gündə 2 dəfə istifadə edə bilərsiniz və 14 yaşdan yuxarı uşaqlar və böyüklər üçün gün ərzində 10 millidən 3-4 dəfə istifadə eləyə bilərsiniz. Və burada uşaqlar, deməli, hamiləlik və laktasiya dövründə istifadə eləməyə olar hamilə xanımlar üçün və süd verən analar üçün. Amma öz həkiminin icazəsi ilə təbii ki. Bir də mən bir haşiyə çıxım sizə, zəhmət olmasa paylaşdığım çalışımın hər videoya baxdığınızsə, hər videonu like eləyin və fikirlərinizi yazın çünki mən bunu sizin üçün və sizin like eləyəcəyinizə güvənərək çəkirəm, paylaşıram. Bunu da bu like'lar mənim üçün heç bir ə, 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 əhəmiyyət daşımır, amma ə, nə qədər like çox olsa, nə qədər ə, videonun altında fikirlər çox olsa, o qədər video çox izlənmiş olur. Bu o deməkdir ki, sizin like'ınız, bir like, məsələn, videonu 5-6 başqa adama çatmağına təsir göstərir. Bunu lütfən unutmayın və növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın. Hələlik.